Bildirildi ki yeni İpek yolu ideyası elbette bir neçe bizim bu yerleştiğimiz kıtada bir neçe istikametten böyle bir teşebbüsler olubdu ve 90'lı yılların sonunda Ulu Önder Heydar Aliyev'in teşebbüsüyle Bakı'da büyük bir konferans geçirilmişti burada ve Trasyeka layihesi hakkında fikir mübadeləsi aparılmıştı. Diğer taraftan müasir dövrümüzdə ABŞ'ın təklif elədiyi yeni İpək yolu konsepsiyası mövcuddur. Hansı daha çox Hindistanın belə deyək Hindistandan başlayaraq Avropa istiqamətlidir. Eyni zamanda Avropa İttifaqının özünün bir baxışları mövcuddur bu istiqamətə. Lakin Çin'in təqdim elədiyi və 2 il bundan öncə Çin Xalq Respublikasının sədri Xi Jinping'in təklif elədiyi yeni İpək yolu iqtisadi kəməri konkret məna ilə artıq ortaya çıxıbdır. Həyata keçirilən layihələr, bu kəmərin keçdiyi ölkələrdə qoyulan sərmayələr və bu layihələrin hər birinin biri-biriyle uzlaşması ve sinkronlaşmasını qeyd etmek lazım. Yani bu ideya o kadar da yeni olmasa, lakin onun hayata geçirilmesi istiqamətində, onun konkret layihələrle büyük bir bazisi formalaştıran məhz Çin'in təşəbbüsüdür ve bu artık reallıqdır. Ve bu reallıqdan da irəli gelerek artık diğer layihələrin bu layihəyə yardımcı qismində və yaxud paralel layihələr kimi qiymətləndirirlər. Bir cür qiymətləndirmə yoxdur, alternativ layihə qiymətləndirməsi yoxdur. Yəni, bu layihənin gücü, ona qoyulan sərmayələr, ora həyətə keçirilən bu vizyona alternativ layihə demək olar ki, mövcud deyil. Və bu layihə istiqamətində də onun əsas məqsədləri, məramları istiqamətində də bir çox fikirlər mövcuddur ki, burada da Çinli nümayəndə bunu xüsusi qeyd elədi ki, bir çox stereotiplər formalaşdırılıbdır. Lakin Çinin özündən konkret fikirlər, konkret məqsədlər elan olunandan sonra biz bu istiqamətdə də tam açıq, tam aydın fikir formalaşdıra bilərik. İlk növbədə bu təkcə quru yolu deyil. Bu eyni zamanda dəniz yolu. Yəni burada Çin xüsusilə quruda layihələrlə yanaşı daha böyük geniş miqyaslı dəniz layihələrini həyata keçirdi. Belə bir bu layihəyə şübhə ilə yanaşan dairələrin belə bir məntiqli sualı var. Dənizlə daşımalar quru ilə daşımalardan iki dəfə ucuzdur. Nəyə görə məhz bu istiqamətə xüsusi önəm verilir? Digər tərəfdən quru ilə daşımalar təxminən 15 gün ərzində həyata keçirilirsə, dənizlə daşımalar 40-45 gün ərzində həyata keçirilir. Burada artıq operativli qurunun, belə deyək, quru yolun tərəfindədir. Digər tərəfdən biz Çinin ən böyük sənaye istehsalcısı olduğunu nəzərə alaraq, onun daxili siyasətində, ələ xüsus iqtisadi siyasətində nə baş verdiyinə xüsusi olaraq fikir verməliyik. Əgər öncələr Çinin okean və dənizə yaxın bölgələri sənaye inkişafı baxımından daha irəli getmişdirsə və onların ticarəti daha çox dənizlə rahat və ucuz idisə, Çinin son illər iqtisadi siyasətini nəzərə saldıqda görürük ki, onlar daha çox son dövrlərdə və ələ xüsus dünyada iqtisadi böhran baş verdikdən sonra Çinin daxili bölgələrin inkişafını nəzərdə tutan layihələr həyata keçirdirlər. Və bu bölgələrin ticarətini asanlaşdırmaq, operativliyini, istehsal olunan malları dünya bazarına çıxartmaq üçün məhz quru yolların tərəfdarlarıdırlar. Çinin maraqları. Burada bir çox biz iştirak etdiyimiz konferanslarda ələ xüsus böyük dövlətlər tərəfindən belə bir fikirlər irəli sürülür və biz də nisbətən balaca dövlət olduğumuz üçün biz bu
təhdidlərə çox olduqca böyük önəm veririk və onu özümüz üçün aydınlaşdırmaq istəyirik. Çinin maraqları bu qədər böyük maliyyələr həyata keçirilirsə və bu yol olacaqsa, bunun miqdarı nə qədərdir, bu ölçüsü nə qədərdir? Bütün bu marşrutlar bir-birinə rəqabətə girir bu abiyomlar üçün, bu həcm üçün. Son rəqəmlər onu göstərir ki, Çinlə Avropa Birliyinin ticarəti 117, bugün 120 milyon ton civarlarındadır. 2020-ci il üçün Çinin planı var bu rəqəmi 170 milyona çatdırmaq. Və bu artım yenə də daxili regionların hesabına həyata keçiriləcək ki, onların daşıması da məhz bu quru yolların üzərinə düşəcək. Əlbəttə, bir mənalı olaraq bu geoiqtisadi layihədir. Çünki bu böyük coğrafiyanı və böyük iqtisadi sahələri nəzərdə tutur. Burada ticarətin kütləviləşməsi və ələxsus sürətin artırılmasıdır. Bu da bütün bu bölgəyə iştirak edən ölkələr üçün bir inkişafa təkan verir. Həm ölkələrdə istehsal olunan məhsulların digər bazarlara çıxışını təmin edir, eyni zamanda həmin ölkələrin tranzit funksiyasını daha da artırır. Layihənin təbiiliyi və sünniliyi haqqında fikirlər irəli sürülür. Bu layihə hər hansısa bir böyük ölkənin süni şəkildə digər bölgələrdə həyata keçirilən layihədir, yoxsa təbii şəkildə bu dövlətlərində iştirak etdiyi və onların təbii maraqlarına cavab verən layihədirmi bu? Bizim fikrimizcə, nəqliyyatın inkişaf etdirilməsi, bu yolların inkişaf etdirilməsi, bu infrastrukturun yaradılması hər bir dövlətin təbii marağındadır. Və əgər böyük ölkə olan Çin bu layihələri, infrastruktur layihələri üçün sərmayələr qoyursa, bu əlbəttə hər bir dövlətin milli maraqlarına və ələxsus iqtisadi maraqlarına cavab verir. Bu layihə regionlar arası inteqrasiyaya təkan verəcəkdir. Çox vaxtı elə təsəvvür yaranır ki, dəmir yolu vasitəsilə ancaq Çin malları Avropaya daşınacaq. Əgər bu dəmir yolu varsa, bu deməli, regionlar arası inteqrasiyada təkan verəcəkdir. Çin öz malını daşısın, amma kim sizə bir maniyə yaradır ki, siz öz malınızı daşıyasınız? Ələxsus, infrastruktur formalaşır və bununla da Mərkəzi Asiya bölgəsi, Qaradəniz bölgəsi ilə, Mərkəzi Asiya bölgəsi Avropa ilə ticarətini kütləviləşdirə bilər. Cənubi Şərqi Asiya ölkələri ilə Avropanın ticarəti kütləviləşə bilər. Cənubi Asiyanın Hindistandan başlayaraq digər ölkələrin Avropanın ticarəti kütləviləşə bilər. Yəni bu yol var. Onu kim necə istifadə edəcək? Artıq hər bir ölkənin, regionun işidir. Burada əlbəttə biz xüsusi nəzər almalıyıq ki, bütün nəqliyyat yolları inkişaf etdirilir. Həm avtomobil yolları, dəmir yolları, dəniz limanları və hava limanları. Və bu, belə deyək, şöbəni bağlamaq üçün, geoiqtisadi layihə üçün bu böyük məkanı, yəni burada 50-dən çox dövlət, 4 milyarddan çox insan yaşayan bir məkanı əhatə edir. Bu kontekstdə geosiyasət ortaya çıxır. Və əlbəttə ki, məlumat az olanda insan hər zaman bilmədiyindən qorxur və ona görə də nə qədər məlumat Çin tərəfindən az olduqda digər mənbələr daha çox təhdid verici siqnallar ötürür. Lakin Çinin bu ilin martında təqdim elədiyi o tədbirlər planı eyni zamanda açıq aydın bu layihə haqqında geniş təfsilatlı mesajları bir çox məsələlərə aydınlıq gətirir. Hər bir ölkə əlbəttə özünün daha çox tranzit funksiyasını həyata keçirmək üçün çalışır. Və biz artıq burada da hörmətli qonağımız xüsusi vurğuladı ki, konkret marşrut seçilməyibdir. Yəni, müəyyən layihələr həyata keçirilir və hansı marşrut daha çox rəqabətə dözümlü olacaqsa, daha yüngül,
asant, operatif şekilde mallar gedəcəksə, burada artıq kommersiya baxımından üstünlük əldə olunacaqdır və bu marşrut seçiləcəkdir özəl şirkətlər tərəfindən. Deməli, biz yaxın gələcəkdə geosiyasi anlamda marşrutların rəqabətinin şahidi olacaq və bu kəskin rəqabət olacaqdır. Hər ölkə özü öz funksiyasını seçəcək. Bu, tranzit funksiyası olacaqdır, istehlakçı və yaxud eyni zamanda istehsalçı funksiyası olacaqdır. Çinin İpək yolu iqtisadi kəməri xüsusi bir məsələsi vardır ki, sərmayə qoyulan şəraitdə ölkələrin daxili siyasətinə qarışılmır və daxili siyasətdə hər hansı bir institutlar, mexanizmlar vasitəsilə onlara təsir etmir. Mənə elə gəlir ki, bu layihədə iştirak edən dövlətlər üçün çox önəmlidir. Və bizim marağımıza gəldikdə, biz əlbəttə ilk növbədə bu marşrutun marşrutlar içərisində ən fəal rol oynamaq niyyətindəyik. Mərkəzi Asiya və Cənubi Qafqaz, Qaradəniz regionlarını birləşdirmək niyyətindəyik. Bu haqda artıq müəyyən məlumatlar verildi, əsas istiqamət verici məlumatlar verildi. Əsas bizim üçün yaxın gələcəkdə bu layihə ilə bağlı perspektivlər və gözləntilər, bu marşrutların rəqabəti, gömrük və digər texniki məsələlərin yüngülləşdirilməsi və İpək yolu iqtisadi kəməri növbəti mərhələsi institutlaşma mərhələsinin formalaşmasıdır. Bu, həm siyasi, iqtisadi, mədəni institutların yaradılması mümkündür və mən elə gəlir ki, yaxın gələcəkdə biz bunların şahidi olacağıq. Fəaliyyətin sinxronlaşdırılması, çünki bu çox vacib olan amildir və bunun nəticəsində əməkdaşlığın dərinləşməsidir. Azərbaycanın münasibəti. Əlbəttə, həm Ulu Öndər Heydər Əliyev, eyni zamanda Cənab Prezident İlham Əliyev nəqliyyat sektoruna xüsusi önəm verir. Və bu nəqliyyat dəhlizi ideyası bizim üçün yeni deyil. Biz həm siyasi iradə baxımından, həm iqtisadi resurslarımız baxımından buna tam hazırıq və işlərimizi də artıq yekunlaşdırırıq. Nəqliyyat infrastrukturu Azərbaycanda ilk növbədə bütün digər kəmərlər, qaz, neft kəmərləri kimi şərq-qərb istiqamətində formalaşır, amma eyni zamanda şimal-canub istiqaməti də biz üçün vardır. Prioritet olmasa da, çünki onun daşınacaq mallar o qədər də ciddi rəqəm deyildir. Lakin bunun üçün də infrastruktur vardır ki, bunu biz daha bizim partnyorlarımızla işləsək, daha səmərəli istifadə edə bilərik. Bakı-Tiflis-Qars dəmir yolu haqqında artıq məlumat verildi və bu ilin sonunda biz onun işləməsinin şahidi olmaq istəyirik. Artıq Azərbaycan və Gürcüstan hissəsi yekunlaşıb və hətta bir ay bundan qabaq eksperimental bir poyz da orada hərəkət etmişdi. Bu ilə bağlı ikinci paneldə Nəqliyyat Nazirliyinin nümayəndəsi daha ətraflı məlumat verəcəkdi. Əsas Azərbaycan üçün məsələ olan ibarətdir ki, bu rəqabət kontekstində Azərbaycan özünü məsuliyyətli tərəfdaş kimi artıq dünyada tanıdıbdır və bu imic artıq Azərbaycanın xeyrinə işləyirdi. Çünki Azərbaycan böyük layihələr, regional layihələr həyata keçirdi öz tərəfdaşları ilə. Bakı-Tiflis-Ceyhan, Bakı-Tiflis-Ərzurum, TANAP layihəsinin özlü qoyulubdur, TAP layihəsi və biz üçün bu nəqliyyat eyni zamanda enerji dəhlizi kimi də funksional ola bilər Mərkəzi Asiyanın enerji ehtiyatları kontekstində. Bu təşəbbüslərin sinxronlaşdırılması əlbəttə Azərbaycanın marağındadır və bu istiqamətdə də iş gedir. Ələt portu tikilməkdədir və Cənab Prezident 48-ci Asiya İkişaf Bankının idarə edənlərin şurasında da bildirdi ki, bizim portun belə deyək də, işləmə həcmi 25 milyon tondur ilə. Yəni, biz bu miqdarda olan malları qəbul edib, onları dəmir yolu vasitəsilə yollaya bilərik qərb istiqaməti, eyni zamanda qərbdən də şərqə. Azərbaycan bu coğrafiyada çox maraqlı
olduqca effektivliyi, səmərəliliyi baxımından bir neçə layihənin təşəbbüskarıdır. Bu Azərbaycan, Gürcüstan, Türkiyə üçlüyüdür ki, üç dövlət tərəfindən böyük işlər həyata keçirilir. Prezidentlər görüşür, nazirliklər görüşür, iqtisadi forumlar keçirilir və bu əməkdaşlıq sahələri enerji, nəqliyyat, siyasi təhlükəsizlik əməkdaşlığıdır ki, bu bütün bu İpək yolu iqtisadi kəməri üçün də çox vacib olan amildir ki, təhlükəsizlik baxımından da bu üç ölkənin vahid baxışı vardır və hətta müdafiə nazirlərində mütəmadi olaraq görüşlər keçirilir ki, bu da bu dəhlizin çox qısa, amma olduqca vacib olan bir məkanda təhlükəsizlik və sülh şəraitini formalaşdırır. Eyni zamanda Azərbaycan, İran, Türkiyə və Azərbaycan, Türkmənistan, Türkiyə üç tərəfli əməkdaşlıq formatları da hesab edirəm ki, onların həyata keçirdiyi layihələr və müzakirə edilən mövzular da bu layihənin həyata keçirilməsi üçün çox vacibdir, çünki regional kontekstdə bir çox ölkələr əhatə olunur. Burada bugün bizimlə bir yerdə olan Türk Şurası olduqca böyük və vacib olan təşəbbüsdür. Sırf olaraq bu ölkələrin, iştirak etdiyi ölkələrin yenə də İpək yolu iqtisadi kəmərinin iştirakçıları olan ölkələrin bir inteqrasiya platformasıdır və Çinli qonaqlar üçün də çox maraqlı olar ki, bu platformada 4 ölkə birləşibdir. Lakin bu ölkələrin hərbi siyasi blokların üzvlüyünə baxsaq görərik ki, 2 ölkə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvüdür, Türkiyə isə NATO-nun üzvüdür. Türkiyə Avropa Birliyinin gömrük ərazisinə aid olan bir dövlətdir. Qırğızstanla Qazaxstan isə Avrasiya İqtisadi Birliyinə üzvdür. Və bu iki həm NATO kollektiv təhlükəsizlik müqavilə təşkilatı arasında olan ziddiyyətlər mövcuddur. Avrasiya İqtisadi Birliyi ilə Avropa İttifaqının o genişlənmə və assosiativ müqavilənin imzalanması haqqında bəzi dövlətlərin fikirləri ziddiyyətlər doğurur. Lakin bütün bu rəqabətdə olan təşkilatların dövlətləri Türk Şurasında əməkdaşlıq edir. Yəni bu platformla həm də ona görə vacibdir ki, bu arealda Çinin həyata keçirmək istədiyi böyük bir arealda sülh, təhlükəsizliyi təbliğ eləyən, əməkdaşlığı təbliğ eləyən, iqtisadi məsələlərdə sinxronlaşdıran bu iqtisadi siyasətləri, nəqliyyat dəhlizlərinə xüsusi önəm verən Türk Şurası mövcuddur ki, hesab edirəm ki, Çin bu təşkilatla da üzv olan ölkələrlə də xüsusi olaraq fikir verməlidir və yeni bir platformadır ki, hansı ki, bu layihənin məntiqinə, onun məqsədlərinə cavab verən fəaliyyət həyata keçirdik. Əsas təhdid burada qeyd olunan həll olunmamış münaqişələrdir. Bu Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi, Ermənistan davam edən işğalıdır. Biz əlbəttə bu kontekstdə bildirməliyik ki, Çinin də mövqeyi bizim üçün çox vacibdir və Çinin ərazi bütövlüyü prinsipi və son Ukrayna böhranında da məhz bu prinsipin üstün tutulması da Azərbaycanda böyük məmnuniyyətlə qarşılandı. Digər tərəfdən bizim bölgəyə öz sərmayələri ilə, indi Azərbaycan özü tikibdir dəmir yolunu, amma qonşu Gürcüstana böyük sərmayələr gözlənilir Çin tərəfindən, böyük sərmayələrlə yeni aktor gəlir və bu aktorun beynəlxalq miqyaslı BMT-nin Təhlükəsizlik Şurasının daimi üzv olduğu və ələxsus ərazi bütövlüyü prinsipini dəstəkləyən bir ölkə olması da Azərbaycanın əlbəttə ki, milli maraqlarına cavab verirdi. Biz bu istiqamətdə həyata keçirilən nəqliyyat layihələrdə əlbəttə xüsusi bənd də var ki, Ermənistan bu layihəyə qoşula bilər, amma o şərtlə ki, öz işğalçı siyasətindən əl çəksin və Dağlıq Qarabağın azad olunması ilə bağlı konkret addımlar həyata keçirsin. Bu bölgə, sonda bildirmək istəyirəm ki, bu bölgə şərq və qərb istiqamətində bu vektorda inkişaf edə bilər, tarixən belə olubdur. Bütün kəmərlərimiz şərqdən qərbədir və çox anormal bir vəziyyətdir ki, Ermənistanın məhz şərq və qərb
sərhədləri bağlıdır və o işğal davam etdikdə əlbəttə ki, bu sərhədlər açılmayacaqdır və Ermənistan bu bölgənin ən perspektivsiz, ələxsus sərmayə üçün perspektivsiz bir ölkə çevrilibdir. Çünki onun iştirak elədiyi, təşəbbüskar olduğu layihələrdə Azərbaycan iştirak etmir, zaten onlar yoxdur. Azərbaycan da öz növbəsində məhz bu şərti önə sürür ki, bu ölkəyə olan sərmayələr perspektivsiz olduğu üçün digər layihələrdən də o izolyasiyada qalıbdır, o işğal siyasəti davam edənə qədər. Beləliklə, İpək yolu iqtisadi kəməri, iqtisadi yüksəliş, ticarətin sürətlənməsi və həcminin artırılması üçün böyük imkanlar yaradır. Ölkələrin və bölgələrin inteqrasiyasını təmin edəcək və gələcəkdə yeni institusional platformaların yaradılmasına rəvac verəcəkdir. Bu da öz növbəsində sülh və təhlükəsizliyə şərait yaradacaqdır. Çünki ölkələr arasında qarşılıqlı asıllıq vəziyyəti formalaşdırılacaqdır ki, bu da xırda problemlərin böyük problemlərə çevrilməsinə imkan verməyəcəkdir. Azərbaycanın inkişaf trendləri demək olar ki, bu konsepsiyaya uyğundur və İpək yolu iqtisadi kəməri də Azərbaycanın bu kəmərdə, bu ərazidə, bu layihədə önəmli yer tutacağına şübhə yoxdur və inanırıq ki, belə də olacaqdır. Təşəkkür edirəm.